Salam, hər vaxtınız xeyir olsun, hörmətli Neft TV izləyiciləri. Şağan Olimpiya İdman Kompleksinin stadionundan canlı reportaja başlayırıq. Bugün AFFA U16 Ligasında yarım final mərhələsinin cavab oyunları keçirilir və günün ilk oyununda Neftçi Zirənin qonağıdır. Heyətlərlə tanış ola bilərik. Başlayaq əvvəlcə meydan sahiblərindən. Zirə komandasının heyəti bu cürdür. Qapıda 1 nömrə Murad Muradov, 3 Bahadur Quliyev, 4 komandanın kapitanı Fərid Cabbarlı, 5 Murad Qurbanov, 8 Musa Mustafayev, 10 Hüseyin Vəlizadə, 13 Elfa Qağayev, 16 Ayman Qəhrəmanov, 17 Əbdülhəsən Məmmədov, 18 İmran Süleymanzadə, 22 Rıza Məhərrəmli. Komandanın baş məşqçisi Seymur Şəbiyevdir. Qarşılaşmanı idarə edən hakimlər baş hakim Sənan Bayramzadə, onun köməkçiləri Sənan Atayev və Fəroz Əliyevdir. Neftçinin heyəti. Qapıda 1 nömrə Məhdi Həsənov ötən oyunda penaltini dəf etmişdi. 18 Vidadi Kərimli, 5 Əmir Fəttiyev, 15 Akif Mustafayev, 6 Munis Əkbərov, 22 Rahib Əhmədzadə, 14 Anar Rəhmanov, 10 komandanın kapitanı Nicat Məhərrəmov, 19 Murad Abbaslı, 8 Fatih Əskərzadə və 17 Raul Abbasov komandanın baş məşqçisi Eldəniz Məmmədovdur. Saatına baxır, fit səslənir, qarşılaşma başladı. Böyük qüvvə ilə cərimə meydançamızdadırlar. Zirə futbolçuları Muraddan ötürmə qapı qarşısına və birinci dəqiqədə hesab açılır. Qol görürük. Nəhayət fit səslənir. Cərimə zərbəsini yerinə yetirə bilər Zirə futbolçuları. Ötürmə qapı qarşısına. Oyundan kənar vəziyyət yoxdur. İkinci qol vurulur. Oyunun 19-cu dəqiqəsində. İstədiyi iki erkən qolu vurdu Zirə. Lazım olan onlara həmin o iki erkən qol. Ötürmə qapı qarşısına. Başla zərbə qol! Hesab arasındakı fərq azalır. Fatih Əskərzadə hesabı 2-1 edir. Bahadur Quliyev təzik edir ona, Elnur Abdullayev topu alır. Elnur Abdullayev mövsümdə 53-cü qolunu vura bilər. Elnur Abdullayevin zərbəsi qapçıdan qayıdır. Təkrar zərbə olacaqmı? Elnur Abdullayev hesabı bərabərləşdirir 2-2. Yarım final mərhələsində təsadüf edib bu qollardan ikisi. Ümumilikdə isə mövsümdə 53-cü qolunu vurdu Elnur Abdullayev bu mövsüm. Neftçi forması ilə ən çox qol vuran oyunçudur. Fətiyev. İrəli ötürmə və Murad Abbaslı. Bu da üçüncü qol, oyundan kənar vəziyyət yoxdur. Komandamızı finaldan təxminən 10 dəqiqə ayırır. Final vəsqəni təmin etmək üçün son 10 dəqiqə. Təbii ki, bundan sonra Zirənin fit səslənir, Elşan Atakiyev top oyuna daxil edir, ötürmə qapı qarşısına, zərbə Elnur Abdullayev və bu da 4-cü qol. Dubl edir Elnur Abdullayev, 4-2 edir hesabı. Komandamız Zirə ilə ilk oyunda olduğu kimi ikinci oyunda da qələbə qazanmağa çox yaxındır. İlərləmək alınmadı. Murad Qurbanov, Ömər Vani Paşa və qarşılaşmanın final fiti səslənir. Sənan Bayramzadə oyunu yekunlaşdırır.